Yenə bilmədik. Türk dünyasına mənim mesajım ancaq və ancaq türkçülərini dərk edənlər üçün. Türk olduğunuzla qürur duyun. Türk olmaq özü bir xoşbəxtlikdir. Türk doğulmaq özü bir xoşbəxtlikdir. Türk doğulmanızla qürur duyuram, fəxr edirəm və türkçülüyünüzü qoruyun. Türklüğünüzün parçalanmasını, Türklüğünüzün kimlerin sen olmasını reva görmüyün. Ve Türk birliği için çalışın. Birliği olmak için çalışın. Ve birliğe mani olanları sıralarımızdan kenarlaştırmak için çalışın. Ve o zaman her birimiz için çok iyi bir zaman gelir. Dünyada görürük ki dünya gücü olanındır. güclü olmaq isə birlikdən keçir. Biz bir olsaq, bir olmalıyız. Olsaq yox, bir olmalıyıq ki, özümüzü qoruya bilək, övladlarımızı gələcəyini təmin edə bilək, övladlarımız üçün rahat ola bilək. Əgər böyük türkçülük böyük turan olsaydı, bir ovuz erməni bizi bu köçə salır, övladlarımızdan lideri, qaçqın, köçkü etməzdilər cəsarət etməzdilər. O dövrdə bizim ə, parçalanmış olmamız, bir-birimizə dayaq olmamağımız bu məsələlərin üçüncü günə gəlməsinə səbəb oldu. Və yetər deyirəm. Yetər deyirəm. Hər bir işdə biz bir-birimizin arxası olmalıyq, ayaq olmalıyq. Bu bizim gələcəyimizin təminatıdır. Bu bizim gəncliyimizin, övladlarımızın Torunlarımızın gələcəyinin təminatıdır. Bu təminat Türk dövlətlərinin, Türk xalqlarının birliyindən keçir. Hər birimiz bu birlik üçün əlimizdən gələn və gəlməyən hər bir şey etməliyik ki, bu birlik qurulsun. Bu birlik olsun. Bu birlik hər birimizə lazımdır. Hər bir türk adlanan insana lazımdır. Təkzə türk dövlətlərinə yox. Harda yaşamasını asla istir, Amerika'da yaşasın, istir Avrupa'da yaşasın. Harda yaşaması naslı olmuyor? Türk devletlərinin birliyi hər bir türk üçün həyati bir məsələdir. Vacib bir məsələdir və bu məsələnin baş tutması üçün hər birimiz öz sahimizdə əməli görməliyik, çalışmalıyıq ki, bu reallaşsın.